Ukrayna Silahlı Qüvvələri Severni Donetsk'dan keçən Liman Raygorodok dəmir yolu körpüsünü partladıb. Partlayış zamanı körpü üzərində işğalçı Rus ordusuna məxsus yük vaqonları olub. Bu barədə Ukrayna Birləşmiş Qüvvələrinin qərargahı məlumat yayıb. Məlumatda deyilir ki, partlayış zamanı işğalçıların yük vaqonları körpü ilə bir geçəyə düşüb. Vaqonlarda yükün nədən ibarət olduğu dəqiq bilinmir. Yük qatarlarında hərbiçilərin də olma ehtimalı da var.